Bakıda ve Abşeron yarımadasında oktyabrın ikisinde havanın değişken bulutlu olacağı, ara bir tutulacağı, gece bazı yerlerde yağış yağacağı, səhər tədricən kəsiləcəyi gözlənilir. Ekologiya ve Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 17-20, Bakıda gecə 13-15, gündüz 17-19 derece isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 769 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında ara bir yağış yağacağı gözlənilir. Gecə bəzi yerlərdə intensiv olacağı, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-15, gündüz 17-21, dağlarda gecə 3-8, yüksək dağlıq ərazilərdə 0-3 derece şaxta, gündüz 8-13 derece isti olacaq.